Salam əziz izləyicilər və fikirli kanalın takipçiləri. Bugün sizlərə negatif insanlar necə olur, negativlik nədir və iş qurarkən negatif insanlardan necə uzaq durmaq lazımdır bununla danışacaq. Videodan keçmədən qabaq, xahiş edirəm kanalıma abunə olun və bəyənin ki, sizlər üçün daha çox belə faydalı videolarla qarşınızda olun. Negatifliklər haqqında danışmadan qabaq, bu videoda bildirdiyim bütün fikirlər özümə məxsusdur. Və tövsiyem odur ki, videoyu axıra qədər izləsəz, siz bu fikirlərdən faydalana bilərsiniz. Negativ insanları yox salmaq lazımdır. Onlar sənin tepkilərinlə qidalanırlar və söylədiklərin fikirlərinlə qidalanırlar. Və sənin sevindiyini görürlər və negatifliklərini etməyə devam edirlər. Sakit ol və negatif insanlardan uzaq dur. Və heç bir insan sənin xoşbəxtliyini əlindən almasına icazə vermir və sənin fikirlərini əlindən almasına icazə vermir. Unutma ki, negatif fikirlərlə yaşam tərzi ilə pozitiv yaşam tərzi yaşamaq olmaz. İş qurarkən sənə həmişə negatif düşüncələrini bildirən insanlar bəzi hallarda sənin o işi edə bilməyəcəyini inanırlar və bu negatif fikirlərini sənə bildirməkdən çəkinməzdir. Bu da sənin iş qurarkən qorxmağına və çəkinməyini səbəbdir. Əlbəttə ki, bir iş qurarkən bunun riski də var. Amma unutmayın ki, ən azından heç bir iş qurmamaqdan yaxşıdır. Bəzən ətrafımızda olmuşdur. Siz bir iş fikri onunla paylaşırsınız, amma negatif insan həmişə işin pis tərəfindən danışır və sizi həvəsinizdən edər. Amma unutmayın ki, bu həyatda risksiz heç bir şey yoxdur. Həyatda yaşamaq belə risklidir, çünki hər an başımıza hər şey gələ bilər. Bir iş qurarkən öncədən həmişə özünüz araşdırın və bunun risklərini və xeyirlərini bilin. Unutmayın, işi ən yaxşı bilən insan heç bir iş görməyən insandan biraz da olsa yaxşı bilər və təcrübəlidir. Fikirlərinizi bildirmək üçün negatif insanlar yerinə ağıllı və başarılı insanlardan fikir almaq daha yaxşıdır. Çünki onlar həyat təcrübələrindən sizə faydalı olacaqlar və sizə həyat təcrübələrindən sizə faydalı olmaq üçün əllərindən gələn etməyə çalışarlar. İşinizə yaxşı etdiyiniz halda bəzən negatif bir insan paxıllıq edər və sizi işinizdən yayılmanıza səbəb ola bilər. İnanın ki, sizi nə irəli aparırsa onu etməyə devam edin və negatif insanları dinləməyin. Unutmayın dostlar, əgər siz risk etməkdən qorxmursunuzsa və bir iş qurmaq istəyirsinizsə, bir yerdən başlamalısınız. Bunun fərqi yoxdur, bu youtuberlik işi olsun və ya bir ticarət işi olsun. Əgər o işi etdiniz və ziyana getdiniz, amma qazancınız odur ki, etdiyiniz işdən ziyan olsa da təcrübə qazanacaqsınız. Siz ikinci dəfə iş həyatına atıldıqda daha da təcrübəli olacaqsınız. Səhlənkarlıq etməyin və belə insanlardan uzaq durun. Çünki səhlənkar və işini yola verən insanlar sizə ziyan vuracaq. Unutmayın, hər insan sizin qəlbiniz kimi ola bilməz, hər insan sizin kimi düşünə bilməz. Bir işi görərkən onu vaxtında etməmək yaxşı bir şey deyil və bu negativ insanların xoşuna gələr və sizi işinizdən etməyə çalışırlar. Ehtibarsız insanlardan uzaq durun. Ehtibarsız insanlar tez-tez fikrini dəyişir, çünki nə edəcəyini bilmədikləri üçün sizin işinizdə bərbat edə bilərlər və işinizdə sizi tək qoya bilərlər. Sizi sevən və işinizə dəyər verən insanlar olur. Bəzən ehtibarsızlıq edən insanlar sizə bir söz verər və sözündə durmama kimi xüsusiyyətləri olur. Bu kimi insanlar sizin işinizdən uğur qazanmamanıza yol verərlər. Fikir vermiş olarsınız. Bəzən ətrafınızda heç bir iş görməyən insanlar olur və etdikləri işi düzgün etmədikləri üçün sizin də edə bilməyəcəyinizi düşünürlər.
Belə insanlardan uzaq durmaq sizə fayda sağlayır. Unutmayın, heç bir işi etməməkdənsə, riskli belə olsa bir işi etmək yaxşıdır. Ən azından təcrübə qazanacaqsınız. Təqdim edir Fikirli kanalı.